Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən sosial şəbəkələrdə onlayn qanunsuz qumar və mərc oyunlarının təşkilinə qarşı mübarizə davam etdirilir. Kiberpolisin həyata keçirdiyi növbəti əməliyyat texniki tədbir nəticəsində qanunsuz onlayn qumar və mərc platformalarına ölkə ərazisində mövcud olan hüquq qaydalarına zidd olaraq qoşulan istifadəçilər müəyyən ediliblər. Pinap, Mosbet, Xbet, CHC Play, Fast Loto və digər bu kimi qanunsuz onlayn qumar saytlarına mütəmadi daxil olan, eləcə də həmin oyunlarda iştirak edən Zahid Abdullayev, Rahib Kərimov, Ramin Hüseynov, Nihat İsrafilov, Gülməmməd Əzimov, İlqar Hüseynov, o cümlədən daha 14 nəfər müəyyən edilib. Həmin şəxslər barəsində qanuna uyğun tədbirlər görülüb. Sosial şəbəkədə qarşıma onlayn kazino çıxdı. Həmin linka yazaraq pul göndərdim və həmin linka daxil olaraq kazino oyunu oynadım. Hər dəfəsində pul vuraraq uduzmuşam. Onlayn kazino nömrəsi götürdüm. Oradan kod aldım. Kod verirdilər, kazino oynayırdım. Udduğum yəni olmayıb, uduzmuşam. Mənə nömrə atıbdılar, WhatsApp nömrəsi. WhatsApp nömrəsində də kart vasitəsilə onlardan müxtəlif kod, link falan almışam. Hər dəfə də uduzmuşam. Heç kimə də məsləhət görmürəm. Qeyd edilən qanunsuz mərc və qumar oyunları saytlarından istifadə edən digər şəxslərin də aşkar olunması istiqamətində tədbirlər davam etdirilir. Bir daha vətəndaşları xaricdən idarə olunan və ölkə ərazisində qanunsuz hesab edilən qumar oyunlarında iştirakdan çəkinməyə çağırırıq. Bildiririk ki, qanunsuz onlayn qumar oyunlarının təşkili ilə yanaşı həmin oyunlarda iştirak etmək də məsuliyyət yaradır. Xüsusi olaraq vurğulayırıq ki, qanunsuz mərc oyunları üzərindən qazanılan məbləği göndərmək adı ilə vətəndaşlardan bank kartı məlumatları tələb edilir. Belə olan təqdirdə isə həmin şəxslər kibertalama cinayətləri ilə üzləşə və bank hesablarında olan pul vəsaitlərini itirə bilərlər.